Hər vaxtınız xeyir, reala baxırsınız. Hazırda Bakının Binəqədi rayonu Biləcəri qəsəbəsində quru otluq ərazidə güclü yanğın başlayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri cəlb olunub. Yanğının söndürülməsi üzrə işlər davam edir. Operatorumuz İsa hazırda sizə həmin kadrları göstərir. Qeyd edim ki, yanğın həm yaşayış evlərinə yaxın bir ərazidə baş verib, həm də Lokomotiv deposuna yaxın bir ərazidə baş verdiyindən əraziyə yanğın qatarı cəlb olunub və yanğının söndürülməsi üzrə işlər davam edir. Xatırladım ki, az öncə yanğın nəzarətə götürüldü və onun tam söndürülməsi üzrə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən iş görülür. Son zamanlar Bakıda, eləcə də regionlarda yanğınlar müşahidə olunur. Buna səbəb həm hava şəraitidir, həm də vətəndaş məsuliyyətsizliyidir. Bir daha vətəndaşları belə məsələlərdə daha ciddi olmağa, belə məsələlərə daha ciddi yanaşmağa çağırırıq. Gördüyünüz kimi quru otluq ərazidə baş verən yanğının söndürülməsi üzrə işlər davam etdirilir. Yanğın geniş bir ərazini əhatə etdiyindən və hava şəraiti də yanğının söndürülməsinə burada mane olur. Güclü külək də hadisə yerində müşahidə olunur. Lakin buna baxmayaraq Fövqəladə Hallar Nazirliyinin əməkdaşları öz işlərini yüksək peşəkarlıqla, yüksək keyfiyyətlə davam etdirirlər. Sizə həmin kadrları təqdim edirik. Thank you.